11-ci sual. Nöqtələrin yerinə yazıla bilməz. Həbibi və demək kişvəri əsərlərində insanı dünyanın gözəllik və nemətlərindən bəhrələnməyə çağırırlar. Həqiqətən də demək Həbibidə bu məsələ var. Demək Həbibi lirikasında insanın mənəvi azadlığı, daxili aləmini, təbiətin gözəlliklərini, poetik lövhələrlə əks etdirib, həm də insanın mənəvi azadlığı müdafiəsi, dünyanın gözəllik və nemətlərindən bəhrələnməyə çağırış motivləri var onun əsərlərində. Bu var. Həbibi eyni ədəbi dövrün, həqiqi ilə eyni dövrün nümayəndələridir. Bəli, Cahanşah həqiqi ilə orta dövrdə yaşayıblar. Dirli Qurbani haqsızlığa, zülmə, ədalətsizliyə qarşı etiraz səsini ucaltmışdır. Dirli Qurbani Şah İsmayıl Xətaiyə Mürşid-i Kamilim, Şeyxoğlu Şahım, bir ərzim var qulluğunda şah mənim, əziz başım üçün oxu yazğımı, agah ol halımdan, gah-bagah mənim deyib, dərd əlindən fəryada gəldiyini deyir. Amma Həbibi də bunu görə bilmirik. Testimizin cavabı C variantıdır. Demək, Həbibi və Nəsimi qəzəl qəsidə janrında yazıblar. Bəli, Həbibi həqiqətən də demək, öz yaradıcılığında qəzəl, qəsidə, müsəddəs yazdığı haqqında məlumat var. Həbibi və Füzuli eyni əsrlərdə yaşayıb yaradıblar. Hətta Füzuli onun şeirlərindən birini təxmis yazıbdı, yəni qəzəlini əvvəlinə 3 misra artıraraq 5ləyib. 12-də cədvəldə qarşısına rəqəmlə yazılmış hansı fikirlərin yeri dəyişdirilirsə, Füzulinin Məni candan usandırdı qəzəli ilə bağlı yol verilmiş yanlışlığı aradan qalxır. Aşiq sevdiyi tərəfindən bivəfa adlandırılır. Xeyr, aşiqin sevdiyi bivəfa adlandırılır. Deyir ki, məni candan usandırdı, cəhfadan yar usanmaz mı? Fələklər yan dahindən muradım şəmi yanmaz mı? Qamu bimarinə canan davayı dərd edər ehsan. Ne üçün qılmaz məni dərman, məni bimar sanmaz mı? Qəmin pünhan tutardım mən, dedilər yara qıl rövşən. Desəm ol bivəfa bilməm, inanar mı, inanmaz mı? Demək, birin yerini dəyişəcəyik. Nə ilə dəyişirik? Səmimi, sədaqətli və cəfakeşdir, ayrılıq gecəsi keçirdiyi hissləri mübaliğə ilə təsviridir. Şəbi hicran yanar canım, tökər qan çeşmi giryanım, oyadar xəlqi afqanım, qara bəxtim oyanmaz mı? 2-3 ola bilməz. Demək, məşuqa obrazı üçün onu sevən insanın hisslərindən xəbərsizdir, bu ola bilər. Saf dərin məhəbbətlə sevir, sevgisi yolunda sonsuz əzab əziyyətə qatlaşır, 1-5-dir. Cavab olacaq, testin cavabı B variantı. 13-də orta əsrlər Azərbaycan ədəbiyyatı ilə bağlı verilən fikirlərdən hansılar doğrudur? Bir yanlış olacaq. Nəyə görə yanlış olur? Ona görə yanlış olacaq ki, demək, anadilli nümunələr yalnız lirik növdə yox, epik növdə də yazılırdır. Daha doğrusu, poemalar. Mənəvi azadlığı müdafiəsində çağırış motivləri var. Deli və Məcnun əsərində 2. Sonra anadilli ədəbiyyatın yaranma tarixi 14-cü əsrə yox, 13-cü əsrə təsadüf edir. Allaha çatmaq, qovuşmaq bu dövrdə məhəbbət məzmununu kəsb etmir, edir. İlahi məhəbbət geniş təsvir olunurdu əsərlərdə. Anadilli ilk epik məsnəvilər bu dövrdə yazılıb, bəli. Ona görə 2-5. B variantı. Nəsiminin hürufilik görüşlərinə əks olunduğu şeiri müəyyən edin. Sığmazam qəzəli. Qalanları məhəbbət mövzusundadır. Xətai ilə Nəsimini müqayisə edəcək. Demək, yazılıb, yalnız lirik növdə yazıb. Bunu Nəsimiyə aid eləmək lazımdır. A variantı. Nəsrətnamə məsnəvisində Sufi Qızılbaş ideyalarının təbliğinə yer verib. Burada 1-ə B yazmaq lazım. Sonra həm nəzmlə, həm də nəsrlə əsərlər yazıb. C harda varsa onu silmək lazımdır. Nəsrlə yazmaq bunların heç birinə aid deyil. Sonra
Yaradıcılığa lirik şeirlə başlayıb hər üç dildə yazıb yaradıb. Bəli, hər ikisi D variantı. Bir də əsərlərində sufi görüşlərini ifadə edən şeirlər də var. Nəsiminin yaradıcılığının ilk dövrlərində bu var. Xətaidədə ki, sufi görüşlər var. Demək cavab olacaq A variantı. Hansı qəzəldə insanın Allahla, maddi və mənəvi aləmlə vəhdəti fikri əks olunur? Bu da yenə də sığmazam qəzəl D variantı. Demək. Çox getdik. 17-ci sual. Cədvələ əsasən doğru fikirləri müəyyən etməliyik. Demək, burada İzzəddin Həsənoğlu dünyəvi məhəbbətin real gözəlin tərənnümünə üstünlük verib 100% yanlış deyil. Çünki ilahi məhəbbətdən söhbət gedir onun yaradıcılığında. Apardı könlümü qəzəlində sufi mistik ideya və obrazlar əksini tapır. Bəli. Cavabım 1-2-dir. Bizə gəlib çatan irsi 4 qəzəldən ibarətdir. Bəli, 3 ana dilində, biri fars dilində. Demək, Şeyx Səfiyyəddin iri həcmli divanı. Xeyr, elə bu iri həcmli sözünü, divanı sözünü görən kimi dərhal səhv hesab eləmək lazımdır. Çünki kiçik divanı vardı. Anadolu'da, Rum'da yayılmışdı. 5'də İrfan 2-3'nin hansı başlayır? 2-3'nin E variantı olacaq testimizin cavabı. Çünki burada 2-3'dən başlandığına görə A, B variantlarını silirik, D'ni silirik. 4 də səhv çıxdı. Ona görə 2-3-5-6 olacaq. Bax, İrfani fəlsəfi düşüncələr qəzəllərində əksini tapır. Bəli, ola bilər. Ana dili ədəbiyyatımızın ilk lirik nümunələrinin müəlliflərindəndir. Bəli. Ona görə testin cavabı E variantı. 18 Nəsiminin yaradıcılığı ilə bağlı yanlış fikirləri müəyyən eləməliyik. Demək, ilk təriqət şeirləri sufiyanə olmuşdur. Bəli, doğrudur. Şairin müxtəlif mövzularda yazdığı əsərlərində fəlsəfi fikirlər önəmli yer tutur. Bəli, bu da 100% doğrudur. Dini mövzuda yazdığı əsərləri var. Bəli, Sığmazan qəzəli, Ağrımaz qəzəli çoxdur. Demək, bədii əsər irsində tuyuq janrına rast gəlinmir, xeyr gəlinir. Çünki Qazi Bürhanəddindən tuyuq keçib Nəsimi yaradıcılığına, oradan demək digər şairlərin yaradıcılığına. Təriqət şeirlərindəki sevgili real gerçəkliyin maddi aləmin yetirməsidir. Xeyr, ilahi məhəbbətdən söhbət gedirdi. Ona görə testin cavabı D variantı olacaq. 19'da Füzulinin Leyli və Məcnun poemasında Leyli obrazı ilə bağlı hansı fikirlər doğrudur? Onun sevgisinə cəmiyyət əxlaqsızlıq kimi baxır. Bəli, bu fikir yox, bu fikir səhvdir. Bu fikir səhvdir, bunu çıxırıq. Eşqini hər kəsdən gizlədir. Bəli, bu gizlədir, hətta anasından da gizlədir. Deyir ki, bilməz idim eşqin, qılmaz idim eşqin yadını, ta indi səndən eşitdim adım. Təbiətə üz tutur, xeyr, bu qeys təbiətə üz tutur, Məcnun deyirlər ona. Məcnuna nisbətən həyatı daha dözülməz olur. Bəli, bu da doğrudur. 2-4 testimizin cavabı, cavab C variantıdır. İnsanlar arasında pisliyin çox olduğunu düşünüb şam pərvanə ilə ayla danışır. Şamla çıraqla pərvanə ilə və ayla danışır, amma bu insanlar arasında pisliyin çox olduğunu düşünmür. Sadəcə dərdini onlara deyir. 20'də nümunə ilə bağlı doğru fikirləri müəyyən eləməliyik. Demək, burada Aşıq Qurbani'dəndir bu. Aləmin, insanın mərd, igid, düşünüb, danışan, söz başa düşən görmək istəyir. Bəli, bu doğru fikir. Bu da deyir ki, rəmz anlaya, söz düşünən, dərd bilən, aləmlərdə şöhrətlənir, bəllənir. Sonra 2'də haqsızlığa, zülmə qarşı etiraz səsini ucaldır. Bu şeirdə yox. Ümumiyyətlə, yaradıcılığında var haqsızlığa etiraz səsini ucaltmaq. Amma bu şeirdə yoxdur. Dirli Qurbanı yaradıcılığına aid şeir nümunəsidir. Bəli, 100% bu belədir. Klassik şeir nümunəsidir. Xeyr, çünki bu qoşma janrındadır. Klassik şeir olsa, qəzəl olar, əruz sözündə yazılır. Qoşma janrında yazılmışdır. Bəli, doğrudur. Testimizin cavabı E variantı. Poema janrının xüsusiyyətləri ilə bağlı hansı fikir doğrudur? 21-22'də həll edək.
Poema daxilində qəhrəmanların daxili aləminə uyğun lirik şeirlər, qəzəl, mürəbbi verilə bilər. Bəli. Füzulinin Leyli və Məcnun poemasında 24 qəzəl, Xətainin Dəhnaməsində 26 qəzəl. Mürəbbi də verilib. Füzulidə bir dənə. İri həcmli nəsr əsəri deyil. Yeni çıxdıq. Poemada hadisələr həmişə bir neçə xəttlə inkişaf edilir. Xeyr, bir xəttlə də inkişaf edə bilər. Poemada allegoriyadan istifadə edilir. Füzulinin ilə 4 poeması var. 13-cü allegorik poemadır. Bəngübadə, Həft cam. Ondan sonra poemada təsvir olunan hadisələrin gedişində lirik lövhələrə yer verilmir. Verilir. Ona görə də testimizin cavabı A variantı. 22-də Nizami mövzularında epik şeirin örnəkləri yazan nümayəndələr ilə bağlı yanlış fikri müəyyən eləməliyik. Demək, burada testi belə çıxardaq. Allahım. Nizami mövzularında epik şeir örnəkləri yazan nümayəndələr ilə bağlı Nizami Ədəbi Məktəbinin davamçıları. Demək, poema janrında məsnəvi şəklində əsərlər yazıblar. Bu doğrudur. Arif Ərdəbillidir. Əssar Təbrizidir. Çoxları. Əssar Təbrizi, Marağalı Əhmədi, Arif Ərdəbilli bu mövzularda yazan nümayəndələrdir. Bəli. B variantı bu da doğrudur. Əsərlər əsasən insan haqlarının müdafiəsi mövzusunda yazılıb. Bəli. Bu da doğru fikirdir. Orada istəyir Fərhadnamədə, istəyir Mehr və Müştəri. Demək, Fərhadnamə, Mehr və Müştəri fars dilli poeziya nümunələridir. Bu da doğrudur. Bu mövzularda yazan nümayəndələr əsasən ana dildə yazıb yaradıblar. Xeyr, fars dilli ədəbiyyat nümayəndələridir. Ona görə testimizin cavabı olacaq E variantı.